Info Xəbər kanalından hər kəsi salamlayırıq. Kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə köçək xəbərə. Sabah qondarma rejimin nümayəndələri Xankəndidə müstəqilliklərinin 30 illiyini qeyd etməyi planlaşdırırlar. Hətta 20 erməni deputat İrəvandan Xankəndinə gəlib. Mərasimdə Ermənistan rəsmilərinin iştirakı da gözlənilir. Bu məsələ Azərbaycanda geniş müzakirə mövzusuna çevrilib. Separatçıların bu hərəkətindən hiddətlənən sosial şəbəkə iştirakçıları onlara layiqli cavabın verilməli olduğunu düşünürlər. Hətta ermənilərin müstəqillik bayramını qana boyamağı təklif edənlər də var. Azərbaycanın məsələyə münasibəti necə olmalıdır? Separatçılara qarşı hərbi güc tətbiq olunmalıdırmı? Azad Demokratlar Partiyasının sədri politoloq Zülhəddin Əkbər Yeni Sabah Azad açıqlamasında deyib ki, Azərbaycanın siyasəti bu hadisənin qarşısını almağa yönəlməlidir. Azərbaycan elə bir siyasət aparmalıdır ki, bu hadisə baş verməsin. Azərbaycan aktiv, önləyici siyasət yürütməlidir. Bu siyasət həm siyasi diplomatik, hərbi kəşfiyyat, əks kəşfə sferasını da əhatə etməlidir. Azərbaycan kompleks, aktiv siyasət aparmalıdır ki, bu hadisə baş verməsin. Nəzərə almaq lazımdır ki, bu qərar Moskvanın razılığı ilə verilib. Ermənistanın Xarici İşlər Nazirinin yenicə Moskva səfər olub. O, Rusiya Xarici İşlər Naziri Lavrovla görüşdən sonra başımdan aşan çox bəyanatlar verib. Aydın məsələdir ki, o bu tapşırığı Kremldən alıb. Ona görə də biz bilməliyik ki, bizim qarşımızda artıq ermənilər deyil, ruslar dayanıb. Politoloqun sözlərinə görə bütün baş verənlərin strateji məsuliyyətini Rusiya daşıyır. Təkcə Rusul məramlarının nəzarətində olan ərazilərdə deyil, bütün Ermənistanda nə baş verirsə hamısının strateji cavabdehliyini Rusiya daşıyır. Çox sadə səbəbdən, çünki Ermənistana strateji nəzarəti Rusiyaya da keçirir və Ermənistanda sülh məramların nəzarətində qalan Azərbaycan ərazisi də işğal altındakı torpaqlarımız da Rusiyanın strateji uzantısıdır. Konkret olaraq bunlar üç tərəfli bəyanata əsas Əsasən, Rusiya sülh məramlarına məsuliyyət zonasında baş verib. Bütün bunları nəzərə alaraq biz siyasətimizi Rusiya yönəldərək yenidən baxmalıyıq. Bunun qarşısını almaq üçün önləyici, aktiv siyasət, siyasi diplomatik fəaliyyət göstərməlidirlər. Əkbərin fikrincə onların hərbi gücü olsaydı, təslimçilik haqqına imza atmazdılar. Onların nə gücü var ki, hərbi gücə əl atsınlar? Hərbi gücü olan təslim olardı mı? Təslimçilik haqqına qol çəkərdi mi? Onlar nə deyərlərsə, Kreml ağzı ilə danışırlar. Kremlin vəkilliyini edirlər, onlar Rusiyanın sözünü deyirlər. Deyilən sözlər hamısı Rusiyanındır. Ermənistanda hakimiyyət dəyişməyib ki, həmin təslimçilik haqqına qol çəkən hakimiyyətdir. Onlar bu sözü deyirsə, deməli bu onların sözü deyil, ağalarının sözüdür.